Nigar Hanım buyurun. Axşamınız xeyir, hər birinizi salamlayıram. Eyni zamanda Azərfredin dəyərli izləyicilərini salamlayıram. İlham bəy, bayaq Qurban bəy, İlham bəy və digər qonaqlarda bayaq veriliş gedişatı zamanı siz orada bir söz dediniz ki, bir kəndin bələdiyyə sədri ilə əlaqədar danışdınız və bildirdiniz ki, hətta o kənddə uşaqlar məktəbdən də qovulub. Bu hadisə çoxdan olub, məktəbdən qovulmalar. Yəni 4 il bundan əvvəl yoxsa bu yaxınlarda baş verib? Yo, elə həmin hadisə vaxtı o ataların ki, Saleh Qafarovdan gedir söhbət. Bəli. Qəbələnin Aydınqışlaq kəndində, deməli Nigar xanım, deməli polkovnik leytenant Saleh Qafarov, onun o ki, qətlə yetirilir, cənazəsi gətirilir dəfn olunması üçün. Həmin dövrdə uşaqları da məktəbdən qovulurlar, yəni orada verilən məlumata görə. Buyurun. Çox maraqlıdır ki, belə bir hadisə, siz onu danışanda mənim bir hadisə də yadıma çıxdı. Deməli, bu hadisə də Bakıda baş vermişdi. Bakının Xətai rayonunda bir məktəbdə, məktəbin direktorunun da adı Mirfaiq idi. O da bir gün əvvəl mitinqdə həbs olmuş müxalifətçinin uşağını, səhərsi gün bu məktəbdə səhər tezən sıra düzülüşü zamanı bütün məktəbin qarşısında uşağı irəli çağırıb, onu atasına görə kobud danlamış və dərsdən elə həmən dəqiqə məktəbdən qovmuş, bir də məktəbi gəlməməsini tələb eləmişdi. O vaxt uşaq hüquq müdafiəçi kimi səsimizi qaldırdı, mətbuatda da getdi. Hətta məcbur olub Təhsil Naziri Misir Mərdanovun dövründə olmuşdu. Həmin məktəb direktorunu işdən uzaqlaşdırdılar bir müddət. Əlbəttə sonra bir vaxt keçəndən sonra eşitdi ki, Xətai rayonunda məktəb direktoru idi. Sonra da onu yenidən Nizami rayonunda məktəb direktoru təyin elədilər. Və çox əfsuslar olsun ki, bu həmin təcrübə yenə təkrarlanır. Yenə belə pedaqoq adına layiq olmayan insanları gətirib məktəb direktoru təyin eləyirlər ki, bax bu cür iyrənc bir hallarla biz rastlaşmalı oluruq. Hər dəfə bu deyilir və yenə də eyni səhvlər ki, uşaq valideynə görə yəni cavabdeh deyil. Uşağa biz uşaqlar vaxtilə Ulu Öndər Heydər Əliyev deyib ki, uşaqlar bizim gələcəyimizdir. Yəni bugün uşağa sən ne cür qayğı göstərəcəksənsə, diqqət, sevgi, nə qədər çox versən, sənin gələcəyin, xoşbəxtliyin onun üzərində qurulacaq. Bu insanlar bu fikrə də qarşı çıxırlar. İnanırsınız, mən ona təəccüb qalıram. Yəni mən bu saat durub gördüyümüz işlərdən danışsam, vaxtilə yəni evdə fərdi təhsilə cəlb olmuş uşaqlar var idi. Bunlar deməli həm fiziki, həm əqli cəhətdən müəyyən problemləri olan uşaqlar idi ki, onları evdə müəllimlər gəlib dərs keçirdi onlara. 2001-ci ildə Allah qəni-qəni rəhmət eləsin, Heydər Əliyev sərəncam vermişdi o uşaqlarla əlaqədar ki, təhsil xərclərindən o uşaqlara xalq arasında belə loru dildə yol pulu deyildilər o pula. Təhsil xərclərinə yol pulu verilsin. Bu pullar uşaqları reabilitasiya mərkəzlərinə, müalicə mərkəzlərinə, məktəbə hərdən gətirmək üçün bir yardım kimi idi valideynlərə. İnanırsınız 2001-ci ildə sərəncam verilib. 2002-ci ildə Misir Mərdanovun əmri var və təhsil bülleteni kitabı çap olurdu. O kitabda da bu məlumat var. 2004-cü ildə bizə xəbər çatdı ki, bu uşaqlar demək olar ki, Bakının da rayonlarında, Azərbaycanın da region rayonlarında uşaqlar minlərlə, on minlərlə uşaqlar bu pulu almırlar. Biz başladıq Teymur müəllimlə ikilikdə qış ayları idi hələ Bakında. Bakının bir 7 rayonunda birinci tapdıq onların siyahısını, əldə elədik o uşaqların rayonlar üzrə siyahısını. Düşüb adres, adres, ünvan, ünvan evləri gəzdik. İnanırsınız valideynlərin xəbəri yox idi heç bu qanundan. Onlara başa saldıq uşaqların hüququnu, onlara ərizələr yazdırdıq götürək özümüzdən o ərizələri. Yəni görsünlər ki, nə qədər uşaq valideyn heç birisi almır məlumat vermək üçün. Və icra hakimiyyətlərini, maliyyə, təhsil şöbələrini, o vaxt Bakıda təhsil şöbələri 2004-cü ildə hələ işləyirdi, bağlanmamışdı. Bunları gəzdik, təhsil şöbə müdirlərinə söhbət edirdik. İnanın, onlarla davaya çıxmalı olurdu. Biz deyirdik ki, bu qanun var, uşağa pul verilməlidir. Onlar dedi, bu qanun, bu bir qeyri-qanunudur. Belə bir şey uşaqlara pul verilməli deyil. O vaxt biz icra başçılarının görüşü vuruşurduq, təhsil Nigar şöbə Hanım, üzr müdirlərinin istəyirəm. Nigar Hanım, üzr istəyirəm. Sizin danışdıqlarınızdan qat-qat dəhşətli faktlar var. Mən sizə bir şey belə istiqamət verərdim ki, siz bax bu Azad Freedom'da danışan kifayət dərəcədə zərər çəkənlər var ki, o zərər çəkən valideynlərlə bərabər uşaqlar da danışır. Və bu son Evet. 9 ayda
siz məsəl üçün Şəhriyarın, o cümlədən Şahmarın, bu adları mən deyirəm ki, siz o epizodlar bizdə Azərfridumda ayrı-ayrı yayılıb da. Mən xahiş eləyərdim siz onlara baxın və o uşaqların hansı psixi travmalar aldığını siz canlı olaraq şahid olasınız və görəsiniz ki, sizin indi danışdıqlarınız onların yanında, bu uşaqların gördüklərinin yanında Ağdam bir çəmənli kəndində Arif adında bir çobanın ailəsinin içərisinə, evinin içərisinə qundaqda uşaq olub, körpə uşaqlar olub, 2-3 nəfər. Ora 80-90 nəfər polis, prokurorluq, digər hərbiçilər əli avtomatda giriblər, təsəvvür edirsin. Beşikli zadlı uşağı, qundaqda olan uşağı atıblar. O uşaq bu gündə, baxmayaraq ki, o uşağın həmin vaxtı, yəni şüuru kəsməyən bir vaxt olub, amma digər körpə uşaqlar o travmaları alıblar. Mən sizə məsləhət görərdim ki, siz mütləq, indi təbii ki, biz danışmışıq efirdən əvvəlki, bu rayonlarda mən o zərər çəkənlərlə sizi inşallah görüşdürməkdə dəstək verəcəm, kömək edəcəm, o uşaqlarla siz tanış olasınız və siz görəsiniz ki, sizin hansısa bax o müdafiə elədiyiniz o uşaq hüquqlarınla bağlı pozulmuş o qanunların bu günlərin bizim bu tərtər qətliyəmi içərisində həm psixi olaraq, mərəvi psixoloji olaraq, həm də maddi olaraq onların nə qədər ciddi şəkildə zərər çəkdiklərinin şahidi olasınız. Ona görə də bu işdə əgər... Mən bilirsiniz bunu nəyə görə danışdım. Mən onu demək istəyirəm ki, yəni hər hansı bir problemlə əlaqədar hətta sərəncam verilir. Bu bəzi üzdən iraq məmurlar, yəni prezidentin sərəncamını yerinə yetirməkdən boyun qaçırırlar. Biz bir icra başçısı ilə görüşdük, söhbət elədik, davaya çıxdı biz ilə ki, bu qeyri-qanunudur. O vaxt Teymur müəllim ona dedi ki, dayan, bir, sən bir de görüm əvvəlcə Heydar Əliyevdən də ağıllısan. O deyir, siz nə deyirsiniz Teymur müəllim, bu nə deməkdir? Deyir, abalan, prezident sərəncam verib ki, bu uşaqlara pul verilməlidir. Bax, budur, sənətləri biz tapmışdıq, sərəncamları əmri hamısını tapıb yığmışdıq, əlimizdə götürmüşdük. Çıxdı onun üzrə ki, bax, bu sərəncam, bu əmir, nazirin əmri. Sən isə deyirsən ki, bu pullar verilməməlidir, bu qeyri-qanunudur. Hətta o vaxt o icra başçısı valideynləri çağırdırıb, öz rayonundan olan valideynləri soruşmuşdu, onları qorxutmuşdu. Valideynlər qorxularından demişdilər ki, biz istəmirdik o pulu, heç biz bilmirdik, biz istəmirdik, bizi məcbur edib yazdırdırdılar. Həmin icra başçısı bizə deyir ki, siz burada miting yaratmaq istəyirsiniz, siz ixtişaş qaldırırsınız, cəmaatı narazı edirsiniz hakimiyyətə. Yəni siyasi artıq mövqeyə çevirirdi. Mən bunları nəyə görə danışıram? Eyni oxşar vəziyyətdir bugün yenə də. Siz iş görürsünüz. Başlayırlar ki, prezident oradan yaşıl işıq verib deyə bunlar danışır, belə eləyir deyə danışır. Sənin prezidentin sənə də deyib, ona da deyib, buna da deyir. Əməl eləyin də. Prezidentin də əmrinə əməl eləmirsinizsə, siz nə, kimsiz? Bağışlı mənə, Allahsız kimsiz ki, bu qədər qudurursunuz? Mən ona görə bunları danışdım. Yəni, bu hal ilk dəfə deyil. Bu, məni yandıran odur ki, yenə də təkrarlanıb. Bu prezident bizə bu yaşıl işıq yandırıbdır. Burada pis nə var ki? Burada pis nə var ki? Əgər prezident hər hansı bir problemlə əlaqədar qanun verirsə, burada nə pis şey var ki? Bunu mənim kimə görə verir? Mənim ala gözümə görə verir və ya kiminsə Qurban bəyin ala gözünə görə və kiminsə ala gözünə görə verir. Prezident öz imicinə görə, prezidentdir. Bilir ki, hə, bu tip uşaqlar var, onlara dəstək lazımdır, müəyyən. O qərarı verir. Sən məmurun da işi həmin qərarı yerinə yetirməkdir. Öz səlahiyyət və aid olan işləri görməkdir. Mən keçən dəfə dedim, uşaq hüquqları haqqında Azərbaycan qanunu qəbul olunub 92-ci ildə. Və orada maddə var. Uşaq hüquqlarının hansı orqanlar müdafiə eləməlidir. Məhkəmələr, prokurorluqlar, polis orqanları, icra hakimiyyəti orqanları, bələdiyyələr. Bunlar müdafiə eləməlidir. Bunlar əksinə uşağın hüququndan müdafiə eləmək əvəzinə qoşulurlar qanunu pozanlara dəstək olurlar. Bəli, Nigar xanım, üzr istəyirəm, bir zəngimiz var deyərsən Qurban bəy. Onu qəbul eləyək, ondan sonra söhbətimiz davam edək. Alo, buyurun, efirdəsiniz. Axşamınız xeyir, Qurban bəy. Qonaqları salamla, Nigar xanıma bir sözüm var. Nigar xanım, siz uşaqların müdafiəsi haqqında danışırsınız, çox gözəl. Amma mən bir söz deyim da sizə. Mən o qızda sabadım yoxdur. Vaqif Abdullayevi, yəqin ki, komutan Vaqif Abdullayevi tanıyarsınız da, eşitmişsiniz zərər çəkənlərdən. Yəqin ki, tanıyırsınız da, onun əgər imkan olsa ailəsinə gedərsiniz ailəsinə. Onun uşağına bir sual verdim mən uşağına. Dedim, sən böyüyəndə nə olacaqsan? Dedi ki, intiqam alacam. Dedi, intiqam alacam. Uşaq, 4-də, 5-də oxuyan uşaq dedi ki, intiqam alacam. Xaç
müdafiə etdiyinizə belə danışırsınız. Bu haqda bir öz fikirlərinizi deyirsiniz. Təşəkkür edirəm Nigar xanım. Sağ olun. Çox sağ olun. Keçen dəfə də bir dəfə də artıq çıxmışam sizin efirə və keçən dəfə də elə bunu söylədim. İlham bəy yadınızda olarsa mən dedim ki, bu insanlar, yəni o xatirələr Dostoyevskinin o qiymətli fikirlərini söylədim ki, uşaqlarımıza gərək gözəl xatirələri çox verək ki, onlar həyatlarının elə bir anında ola bilər ki, insan cinayət etmək istəyər, o gözəl xatirə onu saxlayır, o cinayət etməmək üçün. Yəni bu insanlara elə həmin o insanlara işgəncə verən o məmurlara üzümü keçən elə verilişdə tutub dedim ki, axı siz o işgəncəni verəndə, axı bu insanların uşaqları var, uşaqlarına da işgəncə vermişsiniz, valideynlərinə də. Bəs düşünmürsünüz ki, siz elə öz uşaqlarınıza qarşı birinci pisliyi eləyirsiniz. Bəlkə elə uşaqlar, həm uşaqlar böyüyüb sizin uşaqlardan intiqam almalı olacaqdır. Yəni o düşüncə ilə böyüyəcəkdilər. İnsan hər hansı bir əməli eləyəndə anlamalıdır ki, bu həyat bu bumeranqdan ibarətdir. Nə edirsənsə o sənin üstünə qayıdır. Yaxşılıq eləyəcəksən, yaxşılıq qayıdacaq. Pislik eləyəcəksən, pislik qayıdacaq. Ona görə hər hansı bir hərəkətə etməmişdən əvvəl insan bir heç olmasa yəni başqalarını düşünmürsən, sən öz uşaqlarını düşünməlisən ki, mən uşaqlarıma mənfi auranı indidən karmanı toplamayım, düzəltməyim öz çirkin əməllərimlə. Əksinə gözəl əməllər eləyim ki, özüm cəhənnəm, uşaqlarım xoşbəxt olsun, uşaqlarım sabah bədbəxt olmasın, məni söyməsinlər, mən o dünyaya çıxıb gedəndən sonra ki, ay ata, səni belə-belə olasan, görüm belə-belə olsun, axı sən niyə bu həyatı, bu taleyi mənim üçün qurmusan vaxtında? Bu olacaq, bu insanlar bunu niyə düşünməyiblər, mən anlaya bilmirəm. Onlar başları yoxdur. Çox maraqlıdır, Nigar xanım, üzr istənməsən. Hikmət Həsənovun övladlarının, kirov sahne mütəxəssis də, onların aurası, bax, onun mahiyyəti nədir? Onlar necə, indi onların həyat tərzini ümumiyyətlə necə anlamaq olar indi? Buyurun. İnanırsınız ki, İlham bəy, mənim bu işgəncə görmüş insanlarla, zərər çəkmiş insanların övladlarıyla yanaşı, o işgəncə verən insanların da övladlarına yazdım gəlir. Hətta onlara daha çox yazdım gəlir. Çünki o uşaqlar lap bədbəxtləri bu cür valideynləri olmaqla. Təsəvvür edin, artıq onlar alır o psixoloji travmanı və bütün həyatları boyu bunlar yəni ki, bu ataların əməlləri ilə yaşamalı olacaqlar. Uşaq yaddaşı daşa yazılmış kimi bilirsiniz də, psixologiyası çox kövrəkdir uşağın. Yaddaşısa həddən artıq güclüdür. Yəni bir uşaq yaddaşından düşən bir şey elə bilin ki, daşın üstünə yazılır. Ömrün boyu uşaqlıq vaxtı aldığın travmanı unuda bilmirsən. Hətta valideynlərinə qarşı nə qədər onlar çox sevsən də, hər hansı bir uşaqlıq dövründə olan inciklik, yaşlı vaxtında da yadına düşəndə eyni ilə o vaxt çəkdiyin ağrını çəkirsən. Və hər hansı bir nə qədər böyük sevgi də olsa, bir valideynə qarşı abidə olur ki, bax, niyə o vaxt mənə qarşı belə elədi? Onda qalmış bu cür böyük bir faciə. Onlar öz uşaqlarına qarşı da pislik eləyiblər. Mənim şəxsən o uşaqları da elə bilirəm ki, yəni psixoloqlara hərdən düşünürəm ki, bax, psixoloqlarımız var, saysız-hesabsız özlərini reklam eləyirlər. O ki var, televiziyalara can atırlar, kanallara çıxırlar, mərkəzlər açıblar eyni sayda ilə Bakıda nə qədərdir, hər rayonda bir psixoloji mərkəz. Bir dəfə vicdansızların biri durub gedib bu tərtəb faciəsində əziyyət çəkmiş uşaqları, birinci bu psixoloqlar qaçmalı idi onlara tərəf. Çünki bu sadə o uşaqların psixoloqlara çox böyük ehtiyacı var. Çox böyük travma alıblar onlar. Özü indi deyim ki, o vaxt, məsələn, elə uşaqlar var ki, 4 il bundan əvvəl olmuş hadisədir də, indi bəlkə çoxu uşaqlıq dövründən də çıxıb. 18 yaşına kimi uşaq sayılır. 18 yaşından sonra artıq sən yetkin bir insansan. Ancaq o insanlardakı hansı ki artıq 18 yaşını bəlkə də ötüblər, onlar da uşaq kimidir və onlara da diqqət lazımdır. Çünki uşaqlıq dövrü aldığın travma hələm-hələm keçmir. Onun üzərində nə qədər mütəxəssis işləməlidir, psixoloqlar işləməlidir, pedagoglar işləməlidir. Yəni, hətta o böyümüş uşaqlara da biz dəstək olmalıyıq. Eləcə də bizdən də əvvəl, mən keçən dəfə sadaladım, icra, Teymur müəllim əvvəl dedi, icra hakimiyyətinin nəzdində yetkinlik yaşına çatmayanların hüquqları və işləri üzrə komissiya var. Polis idarələrinin hər birində yetkinlik yaşına çatmayanların işləri üzrə profilaktik bölmələr var. Yəni profilaktik iş aparsınlar ki, uşaq pis yola düşməsin, problemli olmasın, problemli ailələrlə işləyir. Heç bir iş aparılmır orada, heç bir iş. Heç biri, bəli, bəli. Çox belə, inanın ki, biz o vaxt Teymur müəllimə reyd keçirdik o polis idarələri ilə, bölmələrlə. Gənc oğlanları idi polislər. İçərilərində o qədər yaxşı uşaqlar var, o qədər belə savadlı. Onlar deyirdi ki, Teymur müəllim, inanın sizin kimi bir rəisimiz olsaydı elə həvəsinə işləyərdik.
Deyir, biz və sonra rəislə də söhbət edirik, bölümə rəisinə söhbət edirik. Deyir, bura bilirsiniz kimləri gətirib atırlar çox vaxt, deyim mən. Ştrafnoy batalyona düşmüş adamları gətirib atırlar, onlarla mən işləyə bilmirəm, deyir. Hə, bir qudurmuşun, deyir, uşağına nəsə orada bir şey edib, gətirib atıblar mənim bölməmə. Bahalı maşını var, içisi, içinə deyir, bahalı dəri çəkib. Deyirəm, ged uşaqları yığ bazardan gətir. Deyir, mən o bahalı dərini çəkdirmişəm ki, sonra ora çikli, üstbaşı çikli olan uşağı yığım. Mən getmirəm. Bu deyir, belə deyir, çıxır gedir o yana, o tərəfə çıxır gedir, mən deyir, onlarla bacara bilmirəm. Yəni, bu ən çox uşaq sahəsinə diqqət olmalıdır, ən çox uşaq sahəsinə ən gözəl mütəxəssislər cəlb olmalıdır, ən məsuliyyətli sahə uşaq sahəsidir. Dövlətin ən əsas prinsipləri uşaq siyasəti üzərində qurulmalıdır. Çox əfsuslar olsun ki, uşaq sahəsinə harada belə, bağışlayın məni, qanmaz adam var, əxlaqsız adam var, onları gətirib təyin edirlər. Bizim internatları yoxlayasınız. Bilirsiniz onlarda, oralarda necə müdürlər var? Bir müdürdən ki, biz 5 il bundan əvvəl çəkiliş elədik, iş başladıq, onu elə qorudular, saxladılar. Bugün böyük məbləğlərlə oğurlamaq, pırıldaq işi ilə onu işdən çıxartdılar. Abalan, 5 il bundan əvvəl axı biz bunun haqqında danışdıq. Dedik ki, bu layiq deyil. Bunun belə əməlləri. Yaxam, kim qorumuşdu onları, dediz adamı? O qoruyanları içəri mələsində dövlət təmizlənməlidir. Qorudu, bəhbəhlə saxladı. O vaxt Mikayıl müəllim idi nazir. Qoymadı getsin adam. Bu yaxınlarda həmin adamı işdən çıxartdılar. Böyük bir məbləğlər yeyintilərlə. Cinayət işi də qaldırdılar. Özü 3-4 maddə ilə. Biz o vaxt problemi qaldırdıq ki, orada hamam var, hamamı işlətmirlər. Uşaqları tualetdə soyuq su ilə yuyurlar. Hansı adam ki şikayət eləmişdi? Qaçqın qadın. İnanın, ərsiz qaçqın qadın. 80 yaşlı anasına baxırdı, birinci qrup bacısına baxırdı. Həmin qadına cinayət işi qaldırdılar ki, gör bilərəkdən bunu təşkil edib və uşaqları soyuq su ilə çimizdirib. Qadını işdən qovlatdırdılar, hansı ki qadın ilin müəllimi adını da almışdı. Qadın Sabunçu rayonu 11 sayılı internat məktəbi. Qadın bugün bu yaxınlarda qadınla danışdı. Qadın zəng elədi bizə, deyir ki, Teymur müəllim, Nigar xanım, Allah mənim səsimi eşitdi, mənim ahnalələrimi. Məndir pedaqoq, neçə illər zavuçda işləmişəm, ilim müəllimi adı almışam. Bugün məndir qab yuram, deyir, şadlıq saraylarında. Ailəmi dolandırmaq üçün, mənim yoldaşım yoxdur, Ermənistan qaçqınıydı. Mənimdir ahımı eşitdi Allah, deyir. Bəs həmən müdürə böyük məbləğlə həbs olunub. O bizə xəbər verdi. Biz tez maraqlandıq, bildik ki, bunu 3 maddə ya 4 maddə ilə iş açılıb, cinayət işi açılıb. Bu məsələ vaxtında qarılmışdı.